Salam, xoş gördük, əziz məqsədi sevərlər, əziz dinləyicilər, əziz tamaşaçılar. Bugün yenə də sizlə Məqsədi Şairlər Məclisi görüşə gəlir. Bugünkü görüşümüzdə biz Xurçalı elinin dəyərli oğlu Tofiq Bəxtiyarın bir şeyini səsləndirəcəyik. Bu şeir Soruş adlanır və şeiri səsləndirir qiraət ustası Cəvahir Qaraqızı. Soruş, sən bilmək istəsən mən haralıyam? Cığırımdan, izimdən, yolumdan sorur. Oğuz elindənəm, xalqın oğluyam, Azəri Türkiyəm, elimdən sorur. İsti beşiyimdir, yurd Azərbaycan, onun keşiyini çəkdim hər zaman. Bu cığır, bu yaylaq, bu dağ, bu aram, məni cığırımdan, yolumdan sorur. Soruşma namərdi, soruş mərdləri, tikəsin acılarla bülən kəsləri, arxasında durub kimsəsizlərin, xalqın qeyrətini biləndən sorur. Tofiq, gəl vaxtını keçirmə bada, insan yaxşılıqla ucalar ada, əməllər yaşayır bax bu dünyada, qəlbini vətənə verəndən sorur. Tofiq Bəxtiyar, gözəldir, qəlbini vətənə verəndən sorur. Bəli, əziz tamaşaçılar, inşallah gələn görüşlərdə yenə də Tofiq Bəxtiyar poeziyasından müraciət edəcəyik. Boyumuz boylansın, soyumuz soylansın, İgidlərimiz, ərənlərimiz var olsun. Hər kəsin elinə ruzu bərəkət gəlsin, mehribançılıq, səmimiyyət gəlsin. Hər kəsin elində hürmət, ləyaqət, şərafət, mərifət yüksək səviyyədə tutulsun. Sağ olun, gələn görüşlərə dək. Bugün sizlə Cəvahir Qaraqızı idi. Şeiri səsləndirən də elə mən idim, əziz dostlar. İnşallah gələn görüşlərdə yenə də sizlərlə maraqlı bir görüşlərlə